Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Sumqayıtda avtobusda sərnişinlərdən biri digər qadın sərnişinə qarşı əxlaqsızlıq edib. Baku Veys xəbər verir ki, bu barədə sosial şəbəkələrdə video görüntü yayılıb. Bildirilir ki, 6 saylı avtobusda kişi sərnişinlərdən biri telefonda porno görüntüyə baxıb. Bu azmış kimi o, həmin görüntüləri yanındakı qadına göstərib. Məsələ ilə əlaqədar Daxili İşlər Nazirliyi ilə əlaqə saxladıq. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən Baku Veysə bildirildi ki, məsələ ilə bağlı Sumqayıt Şəhər Baş Polis İdarəsinin 4-cü polis bölməsində araşdırmalar aparılıb. Araşdırmaların nəticəsindən asılı olaraq məsələyə hüquqi qiymət veriləcək.